Amerika Birləşmiş Ştatlarının Qrenlandiyanı hərbi yolla müdaxiləsinə ehtiyac yoxdur. Və ona Amerika Birləşmiş Ştatları getməyəcək. Amerika Birləşmiş Ştatları Brüssel bürokratiyasını sındıra bunu eləyəcək. Onların mənəvi və ümumiyyətlə istənilən bir konkretdə onların sındırıb bunu eləyəcək. Söhbət bundan gedir. Sual belədir, necə? Yenə ilhaqdır da, sonu ilhaqdır. Trump'ın siyasətinin qarşısında Sahil müəllim, sındırıb necə? Necə sualı var? Bəs deyirəm ki, baxın, indi deyirsiniz ki, ən sərt bəyanatları Macron verir, elə deyil. Macron, Rothschildlər bankir evinin təmsilçisidir. O yerini soruşmadı, Rizvan müəllim. Sonun qərar necə olacaq? Mən cavab verim də o Deyin. Birincisi, Sahil müəllim, bir dənə sual var, onu mən izah edeyim. Birincisi, Porto Rico Amerika Birləşmiş Ştatlar. Ştatı adı deyil ki, onun tabiçiliyində düzdür. Xüsusi statusunda. Xüsusi status. Belə bir halda Qrenlandiya ilə ABŞ arasında asosiativ bir sənəd imzalayırlar və Porto Rico tipində. Bununla da nə şişlandı, nə kabab. Bunu istəmir. Birləşmiş Ştatlar bunu istəmir. Nə təklif edir? Yox, mən hesab edirəm variantlardan biri kimi. İkinci variant nədir? Avropa görür ki, Birləşmiş Ştatlarla üz-üzə gəlməli deyil hər bir baxımdan. Belə olan vəziyyətdə deyir, xalq referendum keçirsin. Xalqın referendum, xalqın səsi ilə bu seçim əldə edilsin. Referendumda elə təşkil edilir ki, nəticədə müharibəsiz, qanacaq, xalqın istəyi ilə Qrenlandiya Birləşmiş Ştatları birləşdirildi. Bu iki variant yumuşaq variantdır və bundan da onsuz da son nəticə ABŞ deyəndir. Amma birdən Avropa İttifaqı əgər girəsə, NATO və s. bu bizim üçün biabırçılıqdır. Onda ümumiyyətlə bizim təşkilatımız dağılır və s. Məsələ çox ciddiləşsə, Amerika Birləşmiş Ştatları ümumiyyətlə Avropa İttifaqını bir güc kimi saymır. Yox, əslində deyir, Tural müəllim dedi ki, bu məsələ, yəni Amerika ilə Avropa razılaşıblar. Sadəcə üzdə göstərirlər ki, biz narazıydıq, amma... Bu razılaşma nəticə etməli Avropa İttifaqının o belin üstünə aşağı vəziyyət var, ona gətirib çıxardır. Bilmək olmaz. Amma bir şey də sizə deyim, Rusiya ilə bağlı, Rusiya heç bir halda Sovet İttifaqı deyil, bunu yaxşı bilir. Sovet İttifaqı dünyanın çox ölkəsində hərbi bazası və s. vardı. Və Rusiyanın bir dənə Suriyada idi, o da onun əlindən çıxır. Və Rusiyanın qlobal maraqlarının daşıyıcısı deyil. Rusiyada o lazımdır ki, Ukrayna ilə bağlı məsələləri xeyrinə həll edə bilsin. Eləyəcəkmi? Ona görə də Qrenlandiyada ilə bağlı baş verən proseslər Rusiyanı məmnun eləyir. Onu razı salır. Xoşuna gəlir. Həm diqqəti yayındırır, həm də ki, o deməkdir ki, sən orada elədiyini, mən də Ukraynada eləyəcəyəm. Eyni zamanda Çinə də sərf eləyir, Çinə çox sərf eləyir. Çünki president yarattın, sənə olar Qrenlandiyanı zəbt etmək beynəlxalq hüquqa zidd olaraq, Tayvan isə bilirsiniz ki, hüquqi baxımdan da Çinin tərkib hissəsidir. Mən də analoji addımı, onda bilirsiniz nə baş verəcək, onda doğrudan da 21-ci əsrin, bax, 20-ci illərin ikinci yarısıdır, 26-cı ildir də. Biz Qrenlandiya, Venezuela və digər bu kimi, indi də biz həm oxşar hadisələri görəcəyik, bax, Tayvanla bağlı və s. Mənə elə gəlir ki, Avropa üçün bu günlər hava su kimi lazımdır, bəlkə də indi qərbə səslənəcək. İranla ABŞ-ın müharibəsi baş versin. Bu aydındır. Baş versin. Niyə baş versin? Çünki bu rahat müharibə olmayacaq.